müsahibim Avroatlantik Şuranın Təşkilat Komitəsinin sədri Sülhəddin Əkbərdir. Studiyamıza xoş gəlirsiniz. Xoş gəlirəm. Dünən Avroatlantik Şuranın Təşkilat Komitəsini təsis edibsiniz. Təşkilat Komitəsində nə qədər qeyri-hökumət təşkilatı birləşir və əsas məqsədləri nədən ibarətdir? Təşkilat Komitəsində dünən briefingdə də qeyd elədiyim kimi 30-a yaxın, daha dəqiq desə 27 qeyri-hökumət təşkilatı, eyni zamanda müstəqil siyasətçilər, İctimai siyasi xadimlər, jurnalistlər, hərbi ekspertlər cəmləşiblər və bu təşkilat komitəsinin başlıca məqsədi Avroatlantik Şuranın təsis konfransının hazırlıq işlərinin görülməsidir. Yəni, konkret təşkilat komitəsi təsis konfransına qədər olan müddətdə fəaliyyət göstərəcəkdir və qarşısında duran məsələlər də əsasən təşkilatı texniki xarakteri daşıyan məsələlərdir. Avroatlantik Şuranın məqsədinə gəldikdə isə çox konkret və aydın qarşımıza məqsəd qoymuşuq. Məqsəd Azərbaycanın demokratikləşməsi və Avroatlantik məkana inteqrasiyasına ictimai dəstəyin təşkilindən ibarətdir. Məsələ burasındadır ki, Azərbaycanda bu istiqamətdə fəaliyyət göstərən çoxsaylı qeyri-hökumət təşkilatlarının olmasına baxmayaraq, onlar bugünə qədər pərakəndə fəaliyyət göstəriblər. Və bugün Azərbaycan ictimai fikrinə, eyni zamanda siyasi qərar qəbuluna əhəmiyyətli dərəcədə təsir göstərə bilmirlər, ən azından bu nəzərə çarpmır bu təsir. Və biz belə qərara gəldik ki, daha səmərəli, mütəşəkkil, məqsəd yönlü, ardıcıl sistemli fəaliyyət göstərmək üçün bu qeyri-hökumət təşkilatlarının fəaliyyətinin koordinasiya edən bir orqanın yaradılmasına, təsis edilməsinə ehtiyac var. İkinci başlıca səbəb hansı ki, bu təşkilatın yaradılmasına zərur edir, bu artıq ölkəmizdə və ölkəmiz ətrafında yaranmış vəziyyətlə bağlıdır. Azərbaycan daxili və xarici inkişaf vektorlarının durumu ilə bağlıdır. Yəni, bir tərəfdən Azərbaycanda demokratiya, insan haqları sahəsində vəziyyətin getdikcə pisləşməsi, o bir tərəfdən isə təhlükəsizlik sahəsində vəziyyətin ağırlaşması, Azərbaycanın təhlükəsizlik mühitinin, o cümlədən hərbi təhlükəsizlik mühitinin mürəkkəbləşməsi və Azərbaycanın siyasi rəhbərliyinin adekvat siyasət aparmaması ilə bağlıdır. Bu yaranmış vəziyyət, yəni həm dünyada gedən qlobal tendensiyalar, regional tendensiyalar, Azərbaycanın inkişaf istiqamətləri və Azərbaycan ətrafında yaranmış beynəlxalq şəraiti biz geniş ətraflı təhlil elədik, analiz elədik, qiymətləndirdik. Buna qədər biz üç qapalı görüş keçirdik ekspertlərin iştirakı ilə və sonda bu qənaətə gəldik ki, belə bir təşkilatın yaradılmasına ehtiyac var. Əsas məsələ siyasi iradəyə təsirdir. Burada mexanizmi. Bu mexanizmi necə görürsünüz? Sizin təşkilat bunun üçün nə edəcək ki, Azərbaycanda siyasi iradəyə təsir etsin? Azərbaycanın konstitusiya öhdəliyi var, hökumətin qanunvericilik öhdəliyi var, Avropa inteqrasiya ilə bağlı öhdəlikləri var. Bunu yerinə yetirsin. Düzgün qeyd edirsiniz. Azərbaycan konstitusiyasına görə hakimiyyət suverenlik xalqa məhsusdur. Yəni hakimiyyətin mənbəyi xalqdır, Azərbaycan demokratik respublikadır. Eyni zamanda 2007-ci ildə Azərbaycanın qəbul etdiyi Milli Təhlükəsizlik Konsepsiyasında göstərilir ki, ölkəmizin başlıca strateji hədəfi Avroatlantik məkana inteqrasiyadır. Düzdür, 2010-cu ildə qəbul edilmiş hərbi doktrinada bir qədər bu baxışdan geri çəkilmə var. Yəni, hərbi doktrinal baxış bir qədər məsafəli siyasəti nəzərdə tutur. Amma bilirsiniz ki, təhlükəsizlik sahəsində siyasəti müəyyən edən başlıca sənəd Milli Təhlükəsizlik Konsepsiyasıdır. Alt sənədlər, istər xarici siyasət konsepsiyası olsun, istər hərbi doktrin olsun, bu Milli Təhlükəsizlik Konsepsiyasına uyğun olmalıdır, uyğunlaşdırılmalıdır. Yəni, Azərbaycanın deklara olunmuş bir siyasəti bir ayrıdır, cari siyasəti isə bir fərqlidir. Yəni, Azərbaycanın elan olmuş strateji kursundan biz sapmaları müşahidə edirik. Hansı yolla bu əyilmələri, sapmaları biz düzəldə bilərik? Bu yollardan biri də ictimai təsirdir. İctimai rəyin düzgün formalaşdırılması, ictimai təsir mexanizmlərinin işə salınması, ictimai baskı və təzyiq yolu ilə siyasi qərar qəbuluna təsir etmə mexanizmlərinin formalaşdırılmasıdır və bu da aktiv vətəndaş cəmiyyətinin, aktiv vətəndaş mövqeyinin olmasını, formalaşmasını zərur edir. Və biz də əsasən fəaliyyətimizi bu istiqamətdə yönəldəcəyik. Eyni zamanda başqa bir istiqamət, təbii ki, biz qanunvericilik fəaliyyətinin də nəzərdə tutmuşuq. Yəni, müəyyən, deyək ki, Milli Təhlükəsizlik Konsepsiyasına, ya hərbi doktriniyə əlavə və düzəlişlərin irəli sürülməsi, hansısa qanunvericilik aktı təşəbbüsü ilə çıxış olunması
deyək ki, ictimai rəydə hansısa məsələlərin müzakirəsinin təşkili, yəni milli maraqlar üçün, milli təhlükəsizlik maraqlar üçün, hərbi təhlükəsizlik maraqlar üçün vacib olan məsələlərin təşkili, ziyalıların, intellektualların, Azərbaycanda nüfuz sahibi olan ictimai siyasi fikir adamlarının bu prosesə cəlb olunması yolu ilə, mediadan aktiv iştirak etmək yolu ilə, təbii ki, burada əsas fəaliyyət istiqamətlərindən biri də beynəlxalq əlaqələrdir. İlk növbədə Avropa və Avroatlantik institutlarla əlaqələrin genişləndirilməsidir. Eyni zamanda ölkəmizdə fəaliyyətdə olan NATO üzvü olan ölkələrin, Avropa Birliyi üzvü olan ölkələrin səfirlikləri ilə və nümayəndələri ilə işin aparılmasıdır. Gördüyünüz kimi fəaliyyət istiqamətləri genişdir. Beynəlxalq münasibətlərdən danışdınız. Avropa Birliyinin də, Avropa Komissiyasının da, NATO-nun da Azərbaycanda nümayəndəlikləri var. NATO-nun hətta əlaqələndirici səfiri var belə. Amma bu istiqamətdə elə də böyük rəli dəyişlər qeyd alınmır. Hər halda bu ekspertlərin fikridir. Niyə? Səbəbi nədir? Yəni, bu qurumlar Azərbaycanla bağlı çoxlu qrantlar həyata keçirirlər, qrant proqramları həyata keçirirlər, layihələr həyata keçirilmir. Bu layihələrin niyə təsir olmur cəmiyyətə, hökumətə? Tatu bəy, söhbət yalnız Azərbaycandan gedir. Ümumiyyətlə, bütün avtoritar rejimlərin beynəlxalq demokratik institutlarla əməkdaşlığının müəyyən bir potensialı var və Azərbaycanın da bu potensialı artıq tükənibdir. Əlaqələr müəyyən bir səviyyəyə qədər inkişaf etdirilir, amma o səviyyədədir ki, artıq ölkədə demokratik islahatlar aparılmalıdır. O nöqtədə hakim zümrə artıq hakim elita dayanır. Çünki hakim elita düşünür ki, bu demokratik islahatlar aparılarsa, onun tam inisarında olan ictimai siyasinin bütün sahələri tədricən onun inisarından çıxacaq. Misal üçün, deyək ki, NATO-ya inteqrasiya həm siyasi sahədə, həm iqtisadi, həm də hərbi sahədə islahatların, demokratik islahatların aparılmasını tələb edir. Əgər avtoritar rejim ölkədə hökm sürürsə, o rejim heç zaman razı olmaz ki, öz inisarından bu sahələr çıxsın və sonunda da nəhayət bu ölkədə azad və ədalətli seçkilərin keçirilməsi tələb olunur. Ona görə də hakimiyyət düşünür ki, əgər Avropa Birliyinin, deyək ki, NATO-nun tələb etdiyi demokratik islahatlar həyata keçiriləcəksə, əvvəlcə hissə isə sahələr üzrə nəzarət əldən çıxacaq, sonunda da azad və ədalətli seçki keçiriləcəyi halda bütövlükdə siyasi hakimiyyət itirilə bilər. Bu, başlıca daxili səbəbdir. Xarici səbəb isə ilk növbədə Rusiya ilə, daha sonra isə İranla bağlıdır. Çünki bu institutların, xüsusən də NATO-nun, Amerika Birləşmiş Ştatlarının ümumiyyətlə regionumuzda, həm Cənubi Qafqazda, həm də Xəzərdə hərbi iştirakında o ölkələr nəinki maraqlı deyirlər, buna açıq şəkildə, sərt şəkildə qarşı çıxırlar, Azərbaycana açıq və qapalı təzyiqlər göstərirlər. Yəni, mənim fikrimcə, bu institutlarla yalnız Azərbaycanın deyil, bütövlükdə postsovet məkanında olan avtoritar rejimlərin potensialının məhdud olması məhz bununla bağlı, rejimin mahiyyəti ilə bağlıdır. Demokratik inkişafın bu rejimlər üçün potensial təhdid təşkil etməsi eyni zamanda xarici Rusiya amili ilə, Rusiyanın təhdidi ilə bağlı. Yəni, başlıca olaraq, təbii ki, amillər çoxdur, amma mən bu iki başlıca amili xüsusi vurğulamaq istəyirəm. Avropa rəsmiləri, o cümlədən Amerika rəsmiləri də bəyan edirlər ki, Azərbaycanla inteqrasiya prosesində təhlükəsizlik və iqtisadi sahədə əməkdaşlıq yüksək səviyyədədir. Demokratiya sahəsində bir qədər yəni geriliklər var. Daxili ekspertlər, Azərbaycan ekspertləri isə belə izah edir ki, Azərbaycan siyasi rejimini Rusiyaya yaxın saxlayır ki, Rusiyadan olan və İrandan olan təzyiqləri liberallaşdırsın bir qədər. Yəni, təzyiqlər çox olmasın. Siz necə hesab edirsiniz? İqtisadi və təhlükəsizlik sahəsində inteqrasiya prosesi necə gedir? Demokratiyanı bir kənara qoyaq, xarici suallar olacaq. Birinci Amerika Birləşmiş Ştatlarından başlayaq. Amerika Birləşmiş Ştatlarının Azərbaycan siyasətinin, hər halda açıq siyasətinin üç başlıca istiqaməti var. Bunu zaman-zaman ən yüksək səviyyədə Amerika Birləşmiş Ştatlarının dövlət rəsmiləri də açıqlayırlar. İstər prezident səviyyəsində olsun, istər dövlət katibi səviyyəsində, istərsə də səfirlər səviyyəsində olsun. Birincisi, 2001-ci ilə qədər, yəni 11 sentyabr hadisələrinə qədər enerji və enerji təhlükəsizliyi birinci istiqamət idi, birinci prioritet idi. İkinci təhlükəsizlik sahəsi idi, üçüncü demokratik və insan haqları sahəsidir. 11 sentyabrdan sonra isə birinci iki prioritetin yeri dəyişildi. Təhlükəsizlik ön plana çıxdı, yəni prioritetlərin qradasiyasına baxsaq, birinci yerə təhlükəsizlik çıxdı, ikinci yerə enerji təhlükəsizliyi, amma demokratik və insan haqları yenə də üçüncü yerdə qaldı. Yalnız son Obamanın Azərbaycan dövlət başçısına məktubunda ilk dəfədir ki, demokratiya və insan haqları ön plana çəkilir.
Bu da təsadüfü deyil. İstəsəz vaxtımız imkan verirsə bu məsələyə də toxunarıq. Nədən demokratik maraqlar? Yəni daxili islahatlar deyirlər. Ön plana keçdi. Bu da diplomatik dil məsələsidir. Avropaya gəldikdə isə Avropanın siyasəti Amerika siyasətindən bir qədər fərqlənir. Ümumiyyətlə Avropa siyasəti daha mötədil və yumşaq siyasətdir. Və Avropa siyasəti eyni zamanda planlaşdırmasına görə də Amerika Birləşmiş Ştatlarının siyasətindən daha az aqressiv olması ilə fərqlənir. Amerika Birləşmiş Ştatları daha ataqçı aktiv bir siyasətdir. Avropa Birliyinin siyasəti isə daha yumşaq, mötədil, yumşaq gücdən istifadəyə üstünlük verən bir siyasətdir və iki başlıca prinsipi var. Bir, tənqidi dialoq siyasəti, iki, pozitiv cəlb etmə siyasəti. Yəni, Amerikadan fərqli olaraq Avropada düşünürlər ki, təzyiqlərdən daha çox avtoritar rejimləri əməkdaşlığa cəlb etməklə və bu prosesin keçində də müsbət pozitiv tənqid etməklə, həvəsləndirməklə onları yönəltmək olar ki, demokratik islahatlar aparsa. Amma çox təəssüf ki, Avropa siyasəti, nə də Amerika siyasəti hələlik Azərbaycanda effekt vermir. Nədən? İki başlıca səbəbi var. Birinci, postsovet məkanında, xüsusən də Cənubi Qafqaz və Xəzər regionunda Rusiyanın hərbi siyasi üstünlüyünün, hərbi siyasi iştirakının qalmaqda davam etməsi və 2008-ci il Gürcüstan böhranından sonra daha da artması və möhkəmlənməsi. İkinci isə Amerika Birləşmiş Ştatları və Avropanın siyasətinin planlaşdırılmasında hələ növbənin, belə demək mümkünsə, kobud şəkildə desək, bizim regiona çatmaması ilə bağlıdır. Hələlik görürsünüz, birinci başlandı Qaradəniz hövzəsindən 2003-2005-ci illəri xatırlayaq. Gürcüstan, Ukrayna, Moldovada, düzdür, daha sonra uzaq Qırğızstanda hadisələr baş verdi. Və 2005-dən sonra, Fərqanə hadisələrindən sonra Rusiyanın təşəbbüsü əl alması və əks inqilab dalğasının gəlməsini biz müşahidə edirik. Nəhayət son bu ilin, keçən ilin sonu bu ilin əvvəlindən Ərəb dünyasında, müsəlman dünyasında yeni bir demokratikləşmə dalğasının başlanması, ədalət və azadlıq istəyən xalqların yeni bir hərəkatın başlanmasını biz şahid oluruq. Amma nədən Ərəb dünyasında başladı bu dəfə soruşa bilərsiniz? Bunda cavabı çox sadədir. Artıq yeni dünya düzəni quranlar anlayırlar ki, açıq cəmiyyətlər üzərində qurulmalıdır bu yeni dünya düzəni və açıq cəmiyyətlər üzərində qurulacaq yeni dünya düzəninə əsas təhlükələr hardan gəlir? Məhz bu qapalı cəmiyyətlərdən, qapalı rejimlərdən. Bu yaxınlarda da Türkiyənin prezidenti hörmətli Abdullah Gül də açıqladı ki, artıq dünyada qapalı rejimlərə yer yoxdur. Yəni, Türkiyə kimi ehtiyatlı bir siyasət aparan dövlətin başçısı əgər bunu deyirsə, mənə deyir ki, Azərbaycan rəhbərliyi də bundan ciddi nəticə çıxarmaq lazımdır. O geopolitik məkan Amerika Birləşmiş Ştatlarının, Avropa Birliyinin hakim olduğu geopolitik məkan idi və orada görürsünüz, proseslər necə sürətlə gedir. Amma bizim məkan isə tərsinə, tam tərsinə Rusiyanın hakim olduğu geopolitik məkandır və burada proseslər belə problematik, ağırlı və çətin gedir. Amma maraqlı məqam nədir? Amerika və Avropa dünyanın digər bölgələrində liderləri, avtoritarlara yox, xalqlara istinad edir. Azərbaycanda, Rusiyada və bundan sonra Asiya hissəsində yenə də avtoritarlara, liderlərə istinad edir. Hər yerdə prioritet dəyişibdir. Amma bu ölkələrdə, məsələn, Gürcüstan da daxil olmaqla. Gürcüstanda da Saakaşviliyə istinad edirlər. Yəni, bax, bu prioritetlər niyə dəyişilir? Əvvəla, mən qismən bu suala cavab verdim, amma daha da konkretləşdirmək istərdim, dinləyicilər üçün aydın olsun. Yeni dalğanın hərəkət prinsipləri fərqlidir. Deyək ki, məsələn, 2010 sonundan başlayan bu Ərəb dünyasında, Ərəb baharı deyirlər, bu dalğanın, demokratikləşmə dalğanın prinsipləri məhz birbaşa azadlıq istəyən xalqlara dəstəyin verilməsidir. Ondan öncəki proseslər isə bir qədər mürəkkəb gedirdim. Hətta Ukraynada gedən proseslərlə, deyək ki, Gürcüstanda gedən proseslər də bir-birindən fərqlənirdi. Deyək ki, Ukraynada əgər proseslər daha planlı şəkildə gedirsə, orada deyək ki, həm Amerika Birləşmiş Ştatları, həm Avropa Birliyi xalqın yanında daha aydın və bir mənalı görünürsə, bunu Gürcüstanda, xüsusən də proseslərin ilkin mərhələsində söyləmək çətindir. Sanki Saakaşvili və onun tərəfdarları prosesləri zorladılar və artıq, yəni bir qədər sürətlənmiş proseslər getdi orada və Qərb nəhayət anladı ki, proses artıq burada başlayıbdır və dəstəkləmək lazımdır, Saakaşvili dəstəkləmək lazımdır və ona görə də dəstəklədilər. İndiki halda
Bu bir tərəfdən hələlik post-sovet məkanında proseslərin, yəni açıq dəstəklənməsinə start verilməməsi ilə bağlıdır. O bir tərəfdən də Rusiya amilinin nəzərə alınması ilə bağlıdır. Çünki Amerika Birləşmiş Ştatlarının baxın, dünyanın aparıcı dövlətidir və demokratikləşmə prosesində də təbii ki liderlik edir. Əfqanistan məsələsi ağır olaraq qalır. İraqda vəziyyət heç də ürək açan deyil. Liviyada, Suriyada vəziyyət, Yəməndə vəziyyət göz önündədir. Görürsünüz ki, nə qədər dünyada ağır proses gedir və çox geniş bir məkanda gedir və bu çox böyük resurslar tələb edir. Mən düşünürəm ki, bizim region, o cümlədən Azərbaycan post-sovet məkanına daxildir. Biz Rusiyada gedən, post-sovet məkanında gedən prosesləri daha diqqətlə izləməliyik. Mənim fikrimcə, Amerikanın post-sovet məkanına yönəlik demokratikləşmə layihəsi əsasən Rusiya və Medvedev üzərində qurulubdur. Əgər Medvedev növbəti seçkilərdə, gələn ilə martında keçiriləcək seçkilərdə qalib gələrsə, Amerika Birləşmiş Ştatları xüsusən də Obama administrasiyası buna çox səy göstərir. Onda post-sovet məkanında mən yeni bir istiləşmə dalğasının başlayacağını böyük ehtimalla gözləyirəm və onda biz yenidən post-sovet məkanında yeni bir dalğanın gələcəyini görə bilərik. Son sualım. Azərbaycan Avropaya, Avropa institutlarına inteqrasiya prosesini sürətləndirərsə də, xarici hərbi siyasi təzyiqlərə cavab verəcək qədər gücə malikdirmi və yaxud tərəfdaşlara malikdirmi? Siz maraqlı sual qoydunuz. Yəni, söhbət hətta NATO-dan deyil, Avropa Birliyindən gedir. Məsələ burasındadır ki, Avropa Birliyi ilə yaxınlaşmağa qarşı da Rusiya agresiv, ən azı açıq şəkildə çıxa bilmir. Çünki bu hərbi bir təşkilat deyil. Amma buna baxmayaraq, əslində Rusiya, Azərbaycanın, eyni zamanda digər Avropa, post-sovet məkanı ölkələrinin Avropa Birliyi ilə yaxınlaşmasına, ona üzv olmasına qarşıdır. Məsələn, deyək ki, Moldovanın və Ukraynanın bu üzvliyinə daha sərt qarşı çıxır, çünki onlar bu prosesdə daha irəlidədirlər. Azərbaycanın, bilirsiniz ki, özü müharibə vəziyyətindədir. Müharibə vəziyyətində olmağına baxmayaraq, bugün Azərbaycanın bir dənə olsun hərbi siyasi müttəfiqi yoxdur. Azərbaycan heç bir hərbi siyasi blokun üzvü deyil. Halbuki Azərbaycanın açıq düşməni olan Ermənistan həm Rusiya kimi böyük militarist bir dövlətlə, nüvə dövləti ilə hərbi siyasi ittifaq içərisindədir. Eyni zamanda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür. Yəni bir daha təkrar edirəm ki, Azərbaycan isə müharibə vəziyyətində olan bir dövlətin heç bir dövlətlə hərbi siyasi ittifaq müqaviləsi yoxdur. Öz potensialına gəldikdə isə təbii ki, öz potensialı yetərsizdir. Hətta böyük dövlətlər belə müharibəyə başlamamışdan öncə hərbi təhlükəsizliyin beynəlxalq təminatı haqqında çox ciddi düşünürlər. Və ona görə də tarixdə də görürük ki, hətta qədim dövrlərdə belə müharibəyə başlayan dövlətlər həmişə hərbi ittifaklara, hərbi siyasi ittifaklara böyük üstünlük veriblər. Amma belə bir anda müharibə vəziyyətində olan bir ölkənin nə bir hərbi siyasi müttəfiqi var, nə bir bloka üzv qoşulmayıb, üstəlik hələ gedir bir bloklara qoşulmayan ölkələr hərəkatına da qoşulur. Hansı ki, dünyada elə bir heç bir nüfuzu demək olar ki, yoxdur və yeri gəlmişdən deyim ki, biləsiniz, soyuq müharibə məsul olan bu bloklara qoşulmayan hərəkatın rəsmi dili də rus dilidir. Yəni Azərbaycan hakimiyyəti rus dilində danışır. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağım Avroatlantik Şuranın Təşkilat Komitəsinin sədri Sülhəddin Əkbər idi. Sağ olun.